Salam, Real İntervyu efirdədir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci Vice-Prezident Mehriban Əliyeva Şuşaya səfər edərkən İlham Əliyev Şuşada 39 il öncə keçirilmiş çox möhtəşəm bir tədbir haqqında danışdı. Söhbət məhz Azərbaycan şairi Molla Fəna Vaqifin məqbərəsinin açılışından gedir və həmin tədbirdə Azərbaycanın bir sıra görkəmli ziyalıları, mədəniyyət xadimləri, ictimai-siyasi xadimlər iştirak edirdilər. Və həmin görüşün təəssüratlarını bölüşmək üçün 39 ildən sonra bütün bunları Azərbaycanın xalq yazıçısı Anar bizimlə bölüşəcək. Anar müəllim, hər vaxtınız xeyir. Salam əleyküm. Anar müəllim, prezident orada demək bir şəkil də göstərdi və özü də orada o vaxt iştirak edirdi və siz də həmin görüşün belə deyə canlı şahidlərindən birisiniz. Nə xatırlayırsınız 39 il öncəyə qayıtdıqda? Bilirsiniz, mən də baxırdım televizordan hörmətli prezidentimizin və Mehriban xanımın, Leylanın orada şad olmalı və bir şeyə təəccüblənirdim ki, həmin gün 39 il bundan qabaq, qarlı çoğunlu bir gündür. Amma prezident olan gün işıqlı bir gündür. İstiydi görünür, hava istiydi. Bəli. Təbiət özü də bizi salamlayırdı ki, Şuşada azad olmuş Şuşa belə xoş iqlimlə qarşılayır öz klaskarlarını. Çünki həmin gün, yəni yanvarın 14-ü, 39 il bundan qabaq, mən oradaydım, çoğulum qar əlindən tərpənmək olunur. Və elə bir şəraitdə mənim yadımdadır ki, Ulu Öndər Vaqifin məqbərəsini açdı və bizim şairə şeir oxuyurdu, Süleyman Rüstəm orada yadımdadır şeir oxuyurdu, Nəriman Həsənzadə, sonra Süleyman Mirzə İbrahim orada oradaydı. O aqsaqqallar yazıcılar qabaqda dayanmışlar, biz biraz arxada dayanmışdı. Bu abidənin açılmasının böyük əhəmiyyəti siz nə deyildi? Onu ermənilər o vaxt danıq söylərdi ki, Heydər Əliyev Qarabağ xanının vəzirinə orada şey açıb, məqbər açıb. Aha. Xanların vəzirləri çox olub. Heç bir vəzirə Bakıda nə xana, nə vəzirə məqbərə ucaq olmayıb. O da Vaqifə, şair Vaqifə, Molla Fəna Vaqif şairə məqbərə ucaq olmuşdur. Bunun da çox böyük əhəmiyyəti vardı. Çünki mənim yadımdadır, biz Şuşaya çox getmişik də. Mən laf uşaq vaxt deyəndə 14 yaşımda olanda ilk dəfə Şuşaya getmişdik. Biz Şuşaya gələndə gördük ki, orada bir dənə heykəl var, büst var. O da Nelson Stepanyanın, iki dəfə Sovet Qəhrəmanı Nelson Stepanyanın büstü. Ayrı heykəl yapıb. O vaxt orada yadımda da atam çıxış elədi və oradakı sanatoriyanı təklif elədi ki, Üzeyir Hacıbəylinin adına qoysunlar. Ancaq demək, son illərdə, xüsusilə Heydər Əliyev hakimiyyətə gələndən sonra Şuşada Natəvanın büstü açıldı, Bülbülün büstü qoyuldu, Üzeyir bəyin büstü qoyuldu və erməni vandalları olaraq güllə baran eləmişdilər. İndi təzədən prezident qaytardı. Yəni, məsələ onu deyirik ki, Şuşada Azərbaycanın, qədim Azərbaycan şəhəri Şuşada Azərbaycanın nə qədər çox əlaməti olsa, abidələr, məqbərələr, meçidlər, heykəllər, küçə adları, tarixi binalar. O qədər bunu təsdiq edir ki, bu qədim Azərbaycan şəhəri. Məqsəd bax bu idi. Və Vaqifə də orada məqbərənin ucaldılmasının əsas səbəblərindən biri o idi ki, həm Vaqifin xatirəsinə olan hörmətimizi biz ifadə edirdik, həm də buranın əzəli sakinlərinin kim olduğu bir daha təsdiq olunur. Anam mənim, siz qeyd elədiniz o güllələnmiş heykəllərin yenidən qutlarına qayıdışını. Ümumiyyətlə, bax, orada prezident demək o qaldırdı örtüyü və yenidən nümayiş etdirdi qalib sərkərdə kimi. Bu heykəllərin, yəni bax, yenidən qaytarılması, bunların Azərbaycan ictimai fikri üçün ən böyük əhəmiyyət nədən ibarətdir? Yəni biz bunu sonralar necə hiss edəcəyik artıq öz təfəkkürümüz? Bu heykəllərin qaytarılması, və o heykəllərin taliləri özü bir əsər mövzusudur. Çünki bu heykəllər orada qoyulanda ermənilər gəlib bunları aparıblar. Orada gülləbəran eləməklə ürəkləri soyumayıb, aparıb bunu əridib metal kimi satmaq istəyirlərmiş. Bunu prezident dedi. Görün nə qədər xırdaçı, nə qədər düşük insanlardır bunlar ki, klassiklərin heykəlləridir. Siz lap düşman tutalım, bizi öz düşman sayırsınız. Üzeyir bəy, Natəvanın sizə nə düşmançılığı olub, Bülbülün sizə nə düşmançılığı olub. Bunları gülləbəran edirsiniz, sonra da bu sənət əsəridir hər halda. Bunlar özlərini mədəni xalq əsərlər. Bu sənət əsərlərini əridib, demək, satıb ondan pul qazanmaq. Və o prezident dedi ki, bu Polad bundan duyuq düşüb deyib və o vaxt Heydər Əliyev
Yine de pulla alıplar olardı. Ermeniler yine satıplar bunu pulla bu heykelleri. Yani bu iki halkı karakterize eden çok səciyyəvi bir misaldır. Bir halkın öz tarixi simalarına olan məhəbbəti, hörməti, onları korumaq istəyi, bir de başka bir halkın merkantil şeyler, maraqları ki, heykelden de bir şey pul kazanıp, heykeli de eridip pul kazanmak istiyorlar, kazanç kazanmak istiyorlar. Ve hala vahşiliyim demirəm ki, heykeli niye güllü açırsın? Ben o vaxt Bakıya getirilende bu heykeller, ben orada da çıkış edildim açılışında, orada bir şey dedim ki, heykellerin müxtəlif janrları var da, park heykelleri var, meydan heykelleri var, interyer binaların içinde olan heykeller var. Ermeniler təzə bir janr heykelleri icad edilir. Güllələnmiş heykəllər. Güllələnmiş heykəllər janrını onlar yaratdılar ki, bak, canlı heykəllərə güllə atıb onları demək, şirkət eləmək. Anam Əli, mən bir son olaraq bir məsələ ilə bağlı istəyirdik ki, bölgəyinizi bilək. Baxın, Qarabağda böyük bərpa işləri başlanacaq. Amma hələ də dünya ictimaiyyəti, yəni kimlər Azərbaycana gəlirsə, yəni istər olmayan şəkildə bu vəhşilikləri görür. Necə bilirsiniz? Baxın, bu müddətdə, yəni hələ ki bu bərpanın başlamadığı bir dövrdə biz indidən o vəhşilikləri kinematografiya yolu ilə çatdırmaq vaxtımız çatır. Mütləq, yəni, mən deyirəm ki, indi biz Qarabağ haqqında bədii əsərlərin çox yaranacaq, uğursuz da olacaq, uğursuz da olacaq, o soran işidir. İndi isə sənəddə əsərləri yazmaq lazımdır, yaratmaq lazımdır. Kinoda bunu sənəddəşdirmək lazımdır ki, kadrlar qalsın. Bax, o uçurulmuş binalarla, o güllələnmiş heykəllərin olduğu kimi iri planda necə bunlara güllə atıblar. Bütün bunları sənəddəşdirmək lazımdır. Biz indi yazıçılar birində mənim bir təşəbbüsümdən bir kitab buraxacaq. Qarabağın, demək, 8 azad olunmuş Qarabağın rayonları haqqında. Hərəsini də bir oçur ki, o rayondan çıxan yazıcı yazacaq. Ağdamdan çıxan yazıcı, indi hamısının adlarını çəkmirəm burada. Füzulidən, Cəbrayildən, Qubatlıdan, Zəngilandan, Kəlbəcərdən, Laçından, Şuşadan. Bunlar hərəsi öz şəhəri haqqında belə canlı esse şəklində, maraqlı o şəhərin tarixi haqqında, oranın insanlar haqqında, rəvayətləri, zarafatları, faciələri haqqında belə bir kitabı biz deyirik, bıraxaq sənədli kitab olsun. Sənədli, çünki bu saat olmayacaq. Yox, bədii sonra indi kim istəyər, roman yazar, poema yazar, o öz işidir. Amma hələlik bu etapda biz bunları sənədləşdirməliyik. Həm kinoda, həm ədəbiyyatda. Bir də bir sual avtomatik yarandı. Mən də siz deyirsiniz ki, bax, əsərlər yaranacaq, zəifi də olacaq, güclüsü. Necə bilirsiniz, ümumiyyətlə bu əsərlər yarananda müəyyən bir nəzarət olmalıdırmı ki, yəni yaxşılar keçsin növbəti nəsillərə? Yaxşılara kendi yaxşılar birliyi, məsələn, yaxşı əsərlərə mükafat verəcək, təbliğ verəcək onları, o əsərlər haqqında recenziyalar çıxacaq, məqalələr çıxacaq, amma heç kəsin əlindən tutmaq olmaz ki, sən pis yazırsan, yazma. Hamı deyir ki, elə mən yaxşı yazıram. Ona görə hər cür əsərlər olacaq təbii. Yaşlar Birliyinin Şuşada hansısa bir filialın fəaliyyətə başlaması bərpadan sonra nədir? Vaxtı ilə olub da Yaşlar Birliyinin filialı, amma bilirsiniz, Sovet vaxtında Ədəbiyyat Fondu vardı. Ədəbiyyat Fondu güclü, pul olan, var olan bir təşkilatıdır. O təşkilat da, o pul da haradan yalanırdı bizim kitablardan. Bütün çıxan kitablardan, qonorarından bir faiz, demək, bir müəyyən faiz fonda keçirdi və çox dövlətli bir şeydir. Şuvalanda da biz öz hesabımıza, yəni Yazıçılar Birliyinin öz hesabına, fondun, Ədəbiyyat Fondunun hesabına yaradıcılıq ev tikmişdik. İndi o prezidentin göstərişi ilə ora bərpa olur. Şuşada da vaxtı ilə olub elə bir ev. Amma indi Yazıçılar Birliyinin nə Ədəbiyyat Fondu var, nə də elə vəsaiti var. İndi əgər hökumət yazıçılar üçün elə bir hədiyyə eləsə ki, orada bir yaradıcılıq evi tikib yazıçılara, tək yazıçılara yox, bəlkə elə bəstəkarlara da, rəssamlara da bunu ərmağan eləsə, hədiyyə eləsə, çox gözəl bir şey olar, təşəbbüs olar. Anamın təşəkkür edirik. Sağ olun, sağ olun, sağ olun. Real İndirimin Həmsöhbəti Azərbaycanın xalq yazıçısı analiyyidir. Salamat qalın.